Azərbaycanın şəxsiyyətinə salam. Hər dəfə Azərbaycanın gücü barədə danışanda birinci bu gücün arxasında dayanan müəyyən məqamlar yada düşür. Söhbət təbii ki neftdən gedir. Amma yaddan çıxartmaq lazım deyil ki, məhz bu neftlə də bağlı müəyyən məqamlar var idi ki, onlar baş tutmasaydı bizim inanmıram ki gücümüz bugünkü kimi olardı. Ulu Öndər vaxtilə Azərbaycanda neftlə, neftin strategiyası ilə bağlı bir sıra məqamların üstündə mütləq dayandı və əlindən gələni elədi ki, məhz 2020-ci ildə Azərbaycan belə güclü olsun. İstər ordusu, istər iqtisadi baxımdan, istər siyasi baxımdan fərq etməz. Neft Araşdırmalar Mərkəzinin rəhbəri İlham Şaban Real İntervyuda qonaqdır və mən belə başa düşürəm ki, İlham mənim, bu günlərim siz bizə hətta elə məqamları açıqlayacaq ki, onları bəlkə də birinci dəfə dəyişidirik. Bəli. Mən efirə gəlməmişdən öncə bəzi məqamları özüm üçün bir də safçılıq elədi və Heydər Əliyevin ümummilli liderin Azərbaycanın neft strategiyasında rolu, yeri və onun reallaşmasında hansı daha gözə çarpan məqamlar var, onu istərdim ki, sizlərlə bölüşün. Amma əvvəlcə bir balaca qayıdırıq məhz 90-cı illərə. Birinci Qarabağ müharibəsi başa çatdı. Bəli. Ölkədəki vəziyyət hamımızın yadındadır və həmin ildə belə 94-cü ildə atəşkəs imzalanandan sonra əsrin müqaviləsi imzalandı. Həmişə fikirləşirlər tez, gec, vaxtında idimi, yoxsa... Yəni, bu suallar düzdür, çox adamı narahat edirdi, amma sonradan bəlli oldu ki, əslində qalsa, hər məqam o vaxtda da, vaxtında atılmış addım idi. Əlbəttə ki, əgər biz, demək, Heydər Əliyevin neft strategiyası, yəni bu artıq cəmiyyətdə özünə yer tapıb, hamının bundan məlumatı var və neftçilər günü, hansı ki, Azəri Çıraq Günəşli yataqları üzrə Azərbaycan özünün ilk hasılatın pay bölgüsü sazişini imzalayarkən, yəni insanların artıq, belə deyim də, təhtəl şöyründə o var ki, Azəri Çıraq Günəşlidən başlayan Azərbaycanın neft tarixi, hansı ki, məhz Heydər Əliyevin böyük əzimkar zəhməti nəticəsində ərsəyə gəlmişdir. Ancaq ikinci bir məsələ bundadır ki, 94-cü ilin sentyabrında, 9-cu ayında bu baş verir. Biz bunun o möhtəşəmliyini göstərmək üçün biz ondan əvvəlki dövrə nəzər yetirməliyik. Söhbət təkcə ictimai-siyasi vəziyyətdə, yəni ölkədə Azərbaycan hansı ki müstəqilliyə təzəcə qədəm qoyurdu. Onun, belə deyim də, boz rəngdə olan, arada ildırımlar çaxan o havasından söhbət getmir. Ümumilikdə götürəndə mən xatırlatmaq istərdim ki, hələ 90-cı ildə ilk xarici şirkətlər, özdə Britaniya şirkəti, Remco şirkəti Azərbaycanda demək gəlmişdi və Azərbaycanın yataqlarınla maraqlanmışdı ilkin olaraq və bundan sonra gedib, çünki bu kiçik bir şirkət idi, belə deyim də, burada gördüklərini böyük şirkətlərlə bölüşəndən sonra Azərbaycana maraq daha yüksək səviyyədə, özü də ki, əgər SSR-i miqyasına baxanda o zaman ancaq SSR-inin nefti qazı deyəndə Sibiriyada düşürdü. Çünki böyük həcmlər, 70-ci illərdən yaradılmış dostluq kəməri Avropaya, nəql. Onlar üçün Azərbaycanın, yəni SSR-i miqyasında dənizdə neft hasil edən ancaq biz idik. İkinci bir tərəfdən ki, nəsə qalıb, neyiniyə fikirləri belə idi ki, nə var idi, hamısı çıxarılı vardı. Və gəldilər, gördülər ki, yox, onun dərinliklərində daha böyük bir xəzinələr var. Ancaq indi baxın. Artıq 91-ci ilin yanvarında SSR Nazirlər Kabinetinin qərarı ilə, hansı ki tapşırılmışdı onun icrası yerli Azərbaycan hökumətinə və AZNEF İstehsalat Birliyi idi. Və digər tərəfdən o belə bir birgə müəssisə formasında işlədilməsini görürlər. Çünki Sovetlərin ömrünün son vaxtlarında, belə deyək, çünki ancaq o zaman hələ bu bəlli deyildi, xaricilərlə əməkdaşlıq ancaq birgə müəssisə tipi idi.
Yəni SP deyirdilər, hamının belə qulağında o zamanları xatırlayan varsa. Və bu da Sovet Amerika birgə müəssisəsi kimi nəzərdə tutulurdu ki, bir dənə Azəri yatağını işlətsinlər. Ancaq Azəri. Yəni ondan başqa bir şey yox idi. Və sonrakı dövrdə gördülər ki, yox, bunun yanında digər belə deyim də, çünki indi götürəndə həqiqətən Qaşaqandan sonra, hansı ki Xəzərin şimalında, Qazaxıstan demək sularındadır, ən böyük yataq Azəridir, neft yatağı olaraq. Bunun ətrafında daha demək heç də ondan geri qalmayan yataqlar mövcuddur. Bu ancaq 93-cü ildə Azəri Çıraq Günəşli adını aldı. Yəni, ictimai formasiya 91-ci ildə dəyişdi. Yəni, SSR-i süqut etdi. Kapitalizm gəldi. Hansı ki, yəni, yeni müstəqil olan ölkələr özlərinin getdiyi yolu artıq bazar iqtisadiyyatı kimi elan etmişdilər. Çünki yenidən dövlət iqtisadiyyatı və sosializmi heç bir ölkə, o cümlədən də onun mərkəzi Rusiya bunu qəbul etmirdi. Hakimiyyətlər dəyişdi. Ancaq biz nəyi gördük? Onu, hansı ki üzərində iş gedirdi iki tərəfli, yəni partnerlar və Azərbaycan tərəfi, ancaq müqavilə imzalanması səviyyəsinə gəlib çıxmırdı. Yəni bu ancaq 94-cü ildə, özü də ki, bu 94-cü ildə artıq komersiya sazişi üzrə təsəvvür etdikdən ki, razılıq əldə edilir və birdən-birdən Amerikadan baxış olur ki, yaxşı, biz bütün bunları elədik, ancaq Xəzərin statusu məlum deyil axı. Sabah bura kapital qoyduq, milyardlarla kapital qoyduq, ancaq yatağın loru dildə deyilsə, kupçası düzdür. Azərbaycanda ancaq bunu bir təsdiq eləyən bir şey yoxdur. Bax, ondan sonraki orada əsas o figur kimi məhz Heydər Əliyevin o əzimkarlığı, Heydər Əliyevin bütün o 71-ci ildən o yataqların açılmasının və onun hansı respublikaya mənsubluğuna dair Sovet dövründə mövcud olmuş mexanizmlər olub. Onların ortaya qoyulması, digər tərəfdən hətta bunun sektoral bölünməsi zamanı onun, yəni Azərbaycanla Türkmənistan arasında olurdu. İstənilən halda orta xətt prinsipindən bu üç yatağın, Azəri Çıraq Günəşlinin hamısının Azərbaycanın iqtisadi zonasında qalmasını sübut edən əməllər ortaya qoyuldu ki, bunun nəticəsində də biz gəlib çıxdıq 20 sentyabrda, bax o SSRİ miqyasında ilk sazişin imzalanması. Bir faktı da qeyd edeyim ki, məsəl üçün, söhbət təkcə dənizdən getmir, keçmiş Sovetlər Birliyində enerji ilə zəngin bir çox respublikalar var idi və xarici şirkətlərlə müqavilə imzalanmışdı, məsəl üçün, Tengiz yatağı üzrə Qazaxıstan və Chevron şirkəti arasında. Ancaq o, hasılatın pay bölgüsü deyildi. Ona görə, məsələn, ondan sonraki dövrdə Saxalin, bir vardı, Saxalin iki vardı, hansı ki bu AÇQ-dən sonra mı oldu? Onlar, yəni Rusiya ilk dəfə öz tarixində Azərbaycandan sonra hasılatın pay bölgüsü sazişlərini başladı tətbiq etməyə. Yəni biz bu yolda olmuşuq pioner. Və Azərbaycanın sonraki dövrdə o reallaşdırdığı bu layihə onu göstərdi ki, digər ölkələrlə, yəni sonradan artıq Türkmənistan, ondan sonra Özbəkistan, bu tip, o cümlədən Qazaxıstan, bu tip müqavilələri imzaladılar. Ancaq dövlətin maraqları, milli şirkətin maraqları. Məsəl üçün, təsəvvür edirsiniz, 10 ildən artıq bir müddətdə Qazaxıstanı o layihələrdə təmsil edən milli şirkəti olmuyor. Çünki Kazmunayqaz yox idi. O, 21-ci əsrin məhsuludur. 90-cı illərin yox. Bizdə isə biz həm dövlətin
payı vardı, ya daha doğrusu mənfəəti vardı o layihədən qazancı. Həm də oradakı dövləti təmsil edən milli şirkətin, yəni milli şirkət deyəndə Azərbaycan Dövlət Neft Şirkəti SOKAR-ı qeyd edirəm. Və bu baxımdan indi qoyulan vəsait, əldə edilən qazanc, mənfəət, o nisbəti götürsək, həqiqətən təkcə Sovetlər Birliyini mən demirəm, o cümlədən sosialist bloku üzrə, bütün sosial, yəni nəyə görə sosialist bloku deyirəm, o sad insanların beynində alına bilər ki, demək, Şərqi Avropada karbohidrogen, neft və qaz yoxdur, ancaq Vietnamda vardır, Kubada çıxardır. Yəni onlar belə şey edə bilmədilər. Bizim bütün bunlara çatmağımız isə məhz Heydər Əliyevin, mən deyərdim ki, zəhmətidir. İndi biz onu bir qədər də açıqlayaraq ki, nəyə görə o zəhməti mən qeyd etmək istəyirəm ki, müqavilənin imzalanması müqaviləyə qədər olan bir hissədir və biz gördük ki, 90-cı ildən başlanan, 94-cü ilin ancaq 9-cu ayında reallaşdı. Çoxlu hökumətlər dəyişmişdi, ictimai siyasi formasiya dəyişmişdi, ancaq bunu reallaşdırmaq mümkün olmamışdı. Yəni, bu artıq işin demək, o imzalanma mərhələsində ortaya qoyduğun sənin bir nəticədir. Əsas nəticə ondan alınan o ilk mənfəəti görməkdir və o ilk mənfəətin qısa müddətdə onun reallaşmasıdır. Yenə bu müqayisədə bilinir. Yəni, istər Tengizi götürək, istər Türkmənistanın, istərsə Özbəkistanın, bunlar quru yataqlardır. Və hələ, məsəl üçün, Tengizi götürsək, 85-ci ildə orada artıq neft çıxırdı. Ancaq burada, siz təsəvvür edin üçün, ancaq geoloji usulla orada tapılıb və ondan sonra quyu qazılıb 80-ci illərdə və bilinir ki, orada neft var. Ancaq necə çıxardaq? İnfrastruktur yoxdur. Necə onu bazara sonra çıxardaq? Burada bizdə terminallar, başqa bir şey, yəni bu cür infrastruktur, sualtı ümumiyyətlə o baxımda müasir tip belə bir şey yox idi. Bütün bunları reallaşdırmaq və qeyd edeyim ki, 95-ci ilin yanvar ayında bu konsorsium fəaliyyətə başlayıb. Artıq 97-ci ildə neft hasil edildi və neft hasil edildi. Sovet dönəmindən qalmış infrastruktur vardı. Biz ona Bakı-Novorossiysk deyirik. Ancaq o kəmərin adı belə deyil. O kəmərin hüquqi adı o 1981-ci ildə demək, fəaliyyətdə olub çəkilir. Tixaretsk-Bakı idi. Yəni, Şimali Qafqazdan, Şərqi Sibir və Qazaxıstan neftinin Azərbaycanın iki neft ayırma zavoduna nəqli üçün fikirləşilmiş, layihələndirilmiş bir zeydi. Nəyə görə indi deyəcəm? O zaman bizim emal müəssisələrimiz esteri miqyasında at çıxartmış və güclü bir sənaye obyektləri idi. 22 milyon ton neft emal etmək gücü vardı. Ancaq Azərbaycanda, əgər götürsək 80-ci illəri, 14-15 milyondan artıq neft hasil edilmirdi. Və biz neft ixracatçısı Sovet dönəmində olmamışıq. Biz onu neft məhsuluna çevirirdik və neft məhsulu şəklində verirdik mərkəzi, itfaq demək obyektlərinə və onlar onun satışı ilə məşğul idilər. Və bunu əks istiqamətdə, o vaxt onun gücü 10 milyon idi, ancaq 96-cı ildə artıq baxıldı ki, bu 5 milyon civarındadır. İki dəfə gücü azaldılmışdı və 1996-cı ilin yanvarında Rusiya hökuməti ilə Azərbaycan hökumətlər arası saziş imzalayır. Heydər Əliyevin iştirakı ilə Moskvada bu başdır. İndi bayaq anons elədiyim bir neçə faktı qeyd eləyəcəm. Oktyabr ayıdır. Demək,
ABŞ'in fəaliyyəti ilə bağlı Heydər Əliyevin yanında bir iclas keçirilir. Deyirlər ki, biz soruşur ki, şimal boru kəmərinlə vəziyyət necədir? Deyir, xaricilər deyir ki, bəs imzalanı, onlar öz öhdəliklərini, yəni biz burada Azərbaycan-Rusiya sərhədində nefti təhvil verəcək. Rusiyanın demək, dövlət şirkəti Transneft isə onu oradan götürüb, Novorossiyskidə bizə eyni həcmləri verəcək. Və biz də ona görə müqavilədə göstərilmiş tarifləri ödəyəcəyik. O qayıdır, deyir ki, siz hər şeyə qərb standartlarından yanaşmayın. Bu eləcə deyil ki, imzalandı, o tərəfə ümidli oldun, qaldı. Orada o zaman demək, Artur Rəssadəyə, baş nazirə, ümumilli lider tapşırır ki, siz demək, müvafiq qurumlarla Rusiyaya səfər edin, bunun necə reallaşması ilə bağlı məsələləri yerində aydınlaşdırır. Ondan sonra qeyd edib ki, gərək hər qurumla, o Moskvada deyənlə deyir, yerdə deyir olan, yəni bölgələrdə hansı qurumla, deyir, o ona gəlincə, o onu icra edincə çoxlu zeylər var. Hamısını yerdə də həll eləmək lazımdır, onun üzərində də durmaq lazımdır. Və bundan sonra ABŞ-in Novorossiyskidə bir nümayəndəliyi açılır və Azərbaycan neftçiləri və demək, xarici əməkdaşlar orada olurlar. Baxmayaraq ki, ilk plan o olub ki, 97-ci ilin mayında biz demək, ilk məhsulu bazara çıxartmalıydıq. Yəni, müəyyən gecikmələr olsa da ancaq reallaşdı və bu reallaşmaq yolunda əgər o dövrün demək, xatırlayanlar var idisə, mən niyə deyirəm? Çünki o zaman mən reportyor fəaliyyəti ilə məşğul idim və prezident aparatında bu qeydiyyatdan keçmişdim və məni ora ancaq çağırırdılar neft görüşlərinə, yəni neftlə müəyyən əlaqəsi olan prezidentin görüşləri ki olurdu. 95-2000-ci il arasında mən onu bir jurnalist kimi qeydə alırdım. Görürdüm ki, hər rüb, məsəl üçün Heydər Əliyev işlərin necə getməsi ilə bağlı məhz o neft şirkəti başqa bir şey yox, məhz özü maraqlanırdı. Bu işlər necədir, bunu necə etmək lazımdır, bunu necə edirik. İkinci bir tərəfdən, xarici şirkətlərlə birbaşa özünün təması var idi və onlara o inamı, mühiti, çünki hamı Azərbaycana necə baxırdı? Sovetdən çıxmış bir belə, bilmirlər ki, necə işləyir, belə eləyir. Ancaq məhz ulu öndərin o əzmkarlığı, onları inandırmaq qabiliyyəti Azəri Çıraq Günəşildən sonra daha 36 müqavilənin imzalanmasına, düzdür, onların hamısı Heydər Əliyev dövründə olmadı. Ancaq o açılan, mən deyim ki, cığır, hansı ki sonradan İlham Əliyev tərəfindən o bir magistrala qədər genişləndirildi və 2020-ci ildə bizim Qarabağımızı özümüzə qaytarmağımızda əskərlərimizin, ordumuzun, komandanlığın nə qədər rolu vardırsa, bax, bu neft amilinin də bir sərvət olaraq onun rasional xərclənməsi o danılmaz bir faktdır. Bizim gücümüz, iqtisadi gücümüzün əsası o bareldə idi, bizim xəzinəmizdə. Mən minnətdaram, çox sağ olun. Hər halda həqiqətən də hətta müharibənin özü belə göstərdi ki, neftimiz var və salam, düşmənin başına istədiyimiz qədər mərmi yağdıra bilək. Uğurlar. Sağ olun. Həqiqətən də konkret olaraq hər dəfə kimsə fikirləşəndə ki, bu neftin pulu hanı, artıq bu barədə nə düşünməyə dəyər, nə də ki, bu barədə ümumiyyətlə danışmağa. Hər şey göz qabağındadır, hər şey. Və həmin o 44 gün ərzində Azərbaycanın torpaqlarının işğaldan azad olunması üçün atılan hər bir patron, hər bir mərmi və raket məhz 94-cü ildə Ulu Öndərin sayəsində imzalanan həmin o müqavilənin sayəsində baş tutdu. Hər şey göz qabağındadır. Salamat qalın, əsasında.